və müxtəlif rəngarəng o dediyiniz xidmətlərin təşkili. Lakin paralel eyni zamanda həmin məsələ də diqqətdə saxlanmalıdır ki, nəzərə almalıyıq ki, bu təklif etdiklərimiz təbii sərvətdir. Yəni, qısa desək, təbii sərvətdir və istənilən təbii sərvətdən çox qeyri-rasional istifadə olunsa, o məhdudlaşa bilər, onun sayı azala bilər, tükənə bilər. Yəni, turizm paralel olaraq təbiət turizmi tələb edir ki, insanlar, onun istifadəçiləri, Yəni, həm səmərəli istifadə olunmalıdır, həm də o balans qorunub saxlanmalıdır. Biz əgər qənaiyyətlə buna istifadə etsək, çünki yer üstü və yer altı təbii sərvətlər var ki, mineral bulaqların özlərini bir ekoloji həm turizmə cəlb etmək, həm də ki, bunlardan bir sağlamlıq ocaqları kimi istifadə etmək. Yəni, bütün bu məsələlər balanslaşdırılmış şəkildə. Tamamilə doğrudur. O işə nəzarət edən qurumlar, Yəni, başda Ekologiya Təbii Sərvətlər Nazirliyinin aidiyyəti bölmələri buna nəzarəti çox effektiv təşkil etməlidir. Yəni, o təbiət istifadəçilərinin bundan qeyri-rasional istifadə etməsinin qarşısını almalıdır. Eyni zamanda təbiət istifadəçiləri o dediyimiz marifləndirmə məsələsi. Onu nəzərə almalıdır və təbiətdən istifadə edərkən xüsusi olaraq təhlükəsizlik qaydalarını, xüsusi olaraq yəni o təbiət obyektlərinə zərər vura biləcək antropogen təsirlərin qarşısını tamamilə almalıdır. Yəni, bu çox vacib bir faktordur. Biz maraqlıyıq turizmin inkişafında, biz milli parkların qapısını açmışıq. Mən sizə təkcə bir fakt deyim, tək bu həftə ərzində biz 12 turizm şirkəti ilə birbaşa əlaqə yaratmışıq və... Hələ nəzərə alsaq ki, ekoturizmlə bağlı marşrutların da siyasi artıq genişlənir. Bəli, bəli, artıq 100-dən yuxarı marşrut, rəngarəng marşrutları təklif edirik. Tək bu həftə mən sizə deyirəm, 12 turizm şirkəti ilə işgüzar münasibət yaratmışıq və onlara tam şərait yaradılıb ki, buyurun, bütün qapılar açıq, turistləri gətirin, turlar təşkil edin. Hətta belə bir aksiya nəzərdə tutmuşuq ki, aktiv şirkətlər üçün müəyyən günlər, ümumiyyətlə gələcəkdə açıq qapı günləri kimi elan edək. Həmin gün hər bir ödənişdən azad turistlər gəlsin, Azərbaycan təbiətinin o gözəlliklərindən istifadə etsinlər, o xidmətlərdən istifadə etsinlər, lakin paralel olaraq nəzarət məsələsi. Sonra bir məsələni xüsusi qeyd etmək istəyirəm istifadə edib fürsətdən. Azərbaycanın yüksək dağlıq əraziləri. Çox diqqət çəkən, xarici turistləri diqqət çəkən ərazilərdir. Azərbaycanın yüksək dağlıq ərazi, Şahdağ Milli Parkının ərazisində yerləşən. Biz yenə də bütün, belə deyək, əngəlləri aradan qaldırıb, bütün şirkətlər üçün onu açıq elan etmişik. Lakin xüsusi olaraq təhlükəsizlik tədbirləri aydındır ki, yüksək dağlıq ərazilərdir. Müəyyən force major hallarını... Yeri gəlmişkən alpinizmlə məşğul olan belə bir form ənənə var mı bizdə? Şirkətlər var, xüsusi dağçılıq şirkətləri var. Bu, əlbəttə var. Çünki o da bir dünya ənənəsi və əslində insanları cəlb eləyə bilər. Mən sizə deyim, elə ölkələr var ki, təkcə o alpinizmlə, məsələn, dünyada tanınırlar. Və yaxud hansısa bir yüksək dağlıq ərazisinə gələn turistlər o ölkəni ona görə tanıyırlar. Məsələn, Nepalda olan Katmandu zirvəsi, digər bu kimi ölkələr. Biz də hazırıq, bizim yüksək dağlıq ərazilər hazırdır onların xidmətində. Onlardan da bəlkə daha cəlb edici. Lakin yenə də turizm şirkətləri həm təhlükəsizlik cəlb etdikləri, ixtisaslı şirkətlər cəlb etdikləri turistlərin təhlükəsizliyini nəzərə almalıdır, gəldikləri əraziyə ziyan vurmama məsələsini nəzərə almalıdır. Yəni, bu işlərin paralel balanslaşdırılmış aparılması çox vacibdir. Vacibdir. Çünki bütün bunlar həm dövlətin diqqət mərkəzində duran məsələdir, həm ölkəmizi tanıtmaq, həm daxildən onu qorumaq, həm gələn insanlar üçün onu təqdim etmək baxımından çox əhəmiyyətli işlər görülür ki, biz elə... Proqramımız boyunca həm dəfələrlə bütün ekologiya ilə bağlı olan mövzunu canlandırmağa çalışmışıq və bugün də sözsüz əgər turizmin bir qolu olan ekoturizm böyük bir qisimdə diqqəti cəlb edirsə, orada hər nə yenilik varsa bütün bunları təqdim etmək üçün əslində böyük layihələr, tədbirlər həyata keçirilir ki, bu dəfə də biz söhbət açdıq ekoturlarla bağlı, yeniliklərlə, layihələrlə bağlı və təşəkkür edirik ki, proqramımızda qonaq olduz. Biz yeniliklərlə bağlı yenə sizi dəvət edəcəyik, söhbətimizi davam etdirəcəyik və qonaqlarımız isə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova idi və Ekologiya Təbii Sərvətlər Nazirliyi Bioloji Müxtəlifliyin Qorunması və Xüsusi Mühafizə olunan Təbiət Ərazilərinin İnkişafı Departamentinin direktoru Hikmət Əlizadə idi. Təşəkkür edirik, uğurlar arzu edirik.